Ukraynanı hədəf alan raket hücumlarının ardı arası kəsilmir. Səhər saatlarında Mikolayev şəhərində 10 partlayış səsi eşidilib. Ölkə rəsmilərinin sözlərinə görə Rusiya qoşunlarının atdığı raketlər Mikolayevdəki 2 ən böyük universitetə tuş gəlib. Yaralıların olduğu bildirilir. Ərazidə axtarış xilas etmə işləri həyata keçirilir. Xarkov vilayətinə də raket zərbələri indirilib. Çuqiyev şəhərinə düşən iki raket insan tələfatına səbəb olmasa da, məktəb binasına ciddi ziyan dəyib. Ukrayna Daxili İşlər Nazirliyinin məlumatına görə hərbi əməliyyatlar başlayandan mülki obyektlərə 17 mindən çox hücum olub. Bu rəqəm Rusiya qoşunlarının hərbi obyektlərə indirdiyi zərbələrin sayından dəfələrlə çoxdur. Vinitsanın mərkəzində isə raket hücumu qurbanlarının axtarışları davam edir. Xilas etmə briqadaları bu vaxta dək dağıntılar altından 23 mülki şəxsin cəsədini çıxarıb. Tələfatın artacağı gözlənilir. Beynəlxalq ictimaiyyətə üst tutan Ukrayna prezidenti bu cür hücumlara təzminat olaraq dünyanın dörd bir yanında Rusiyanın əmlakının müsadə edilməsinə çağırıb. Volodimir Zelenski həmçinin Rusiyanın məsuliyyətə cəlb olunması üçün xüsusi beynəlxalq tribunalın yaradılmasını təklif edib. Döyüşlər isə davam edir. Ölkənin cənubunda əməliyyatları intensivləşdirən Ukrayna ordusu bu vaxta dək Xerson vilayətində 44 yaşayış məntəqəsinə nəzarəti bərpa edib. Müdafiə Nazirliyinin rəsmiləri qazanılan uğurlarda Qərbin tədarük etdiyi ağır silahların rolunun artdığını deyirlər. Belə ki, hədəfi yüksək dəqiqliklə vurmağa imkan verən artilleriya qurğuları Rusiya qoşunlarının silah təminatında manilər yaradır. Xəzər Əbdüləliyev, Könül Məmmədova, ASTV Xəbər.